Salam, hər vaxtınız xeyir, əzizləyicilər. Bugün satışa Opel Vectra çıxardırıq. 2005-ci ildir, 2-2 motor, avtomat karubka. Gördüyünüz kimi, təkərlər təzə. Yəni, rəngi isə qara zərdir, salonu səliqəli. Maşının da motor vuruq udar yoxdur, motorunda da, karubkasında da heç bir problemi yoxdur. Yəni, maşında da vuruq udar söhbəti gedə bilməz. 2005 Opel Vectra, 2-2 motor, avtomat karubka. Əlaqə nömrəsi 051-597-27-05. Maşının da qiyməti 5900 manat maşının yiyəsinə, bir də ofis haqqı.